Chelsea Market Manhattanın mərkəzi küçələrinin birində yerləşən yemək bazarı, alış-veriş, əyləncə və iş mərkəzidir. Bu marketi İstanbulun qapalı bazarına və ya Barcelona'nın Mercadosuna bənzətmək olar. Son illərdə dünyanın bir çox yerində kafe və restoran dizaynerləri köhnə zavod və fabriklərdən ilham alır. Ekspertlər düşünür ki, vintage zavoda bənzəyən məkanlarda hər kəs özünü daha rahat hiss edir. Buna görə də belə məkanlar lüks, elegant məkanlardan daha populardır. Bu tərz 2000-ci illərdə yaranıb və hal-hazırda getdikcə daha da məşhurlaşır. 1997-ci ildə qurulan Chelsea Market sənaye estetikası ənənəsinin ilkin məhsullarından biridir. Chelsea rayonunda yerləşən market əvvəllər bir biskvit fabrika olub. 1890-cı ildə New York'un 8 şirniyyat evi birləşib bir fabrik açıb. Bu fabrikin ən məşhur məhsulu Oreo biskvitləridir. Oreo qısa zamanda o qədər məşhurlaşıb ki, şirniyyat evi daha böyük bir fabrika köçməli olub. Beləliklə, Chelsea'də yerləşən zavod uzun illər boş qalıb. Ta ki, yenidən New Yorkluların qarşısına Chelsea Market adı ilə çıxana kimi. Marketə ilk addımınızı attığınız anda 100 il öncəsinə səyahət etmiş olursunuz. Köhnə borulardan fontanlar düzəldilib, vintage telefon butqaları, ötən əsrdən qalma bankomatlar və s. Chelsea Market'in dizaynının böyük hissəsi biskvit fabrikindən geriyə qalan avadanlıqlardan ibarətdir. Bağlı tunel və ya labirintə bənzəyən Chelsea Market bugün maraqlı şirniyyat evləri, kafe shop, restoranlarda dostlarınızla görüşüb istirahat edə biləcəyiniz bir məkandır. Qeyri-adi hədiyyələr, New Yorkla bağlı xatirələr qazanmaq istəyənlər də buraya üz tutur. Bu marketdə hər şeyin eyni zamanda çox yeni və çox köhnə olması onu fərqləndirən cəhətlərdən biridir. Görməyə dəyər. Nərmin Zeynallı, Amerikanın səsi üçün.